Salam değerli müştərilər, hər vaxtınız xeyir olsun. Kreditlə satılan yeni bir mənzil çəkməyə gəlmişik. Xırdalanda Kristal Abşeron 1 yaşayış kompleksində 44 kvadrat metrdən ibarət 2 otağa düzəlmə mənzildir. Mənzilin nağd dəyəri 55 min manatdır. Kreditlə satılır necə? Siz bu nağd dəyərinin 55 min manat dəyəri olan evin 22 min manatını ödəyirsiniz. Burada qapı bağlıdır. Demək, kombin aparatı quraşdırılıb, görürsünüz. İlkin ödəniş 22 min manat ödəyirsiniz və 10 il 440 manat olmaqla ödəyirsiniz. Artıq ödəməklə müddəti qısaltmaq olar və təbii ki faizdən silinir. Burada yerləşən monitorit aksesuarlarının hər biri quraşdırılıb. Zal və mətbəxi də bir yerdədir. Buradan da keçirik. Zal və mətbəxi bir yerdədir. Mənzil tək şəxsiyyət vəsiqəsi ilə istənilən Azərbaycan vətəndaşlarına sənədləşdirilir. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.